Texnologiya festivalı ilə Türkiyə və Azərbaycan arasında münasibətlər tarixində daha bir zirvə fəth edildi. Heç bir tərəddüd etmədən deyə bilərik ki, iki ölkə arasındakı münasibətlərin tarixindəki ən yüksək səviyyəsini yaşayır. Bu münasibətlər nəinki iki ölkə, bütövlükdə dünyaya böyük faydası var. Azərbaycan-Türkiyə münasibətlərinin çox qədim, zəngin tarixi var və bu tarixi əsl dostluğun, qardaşlığın tarixi də adlandırmaq olar. Ən çətin, ən ağır dönəmdə bir-birinə sahib çıxmaq, təmannasız dəstək vermək yalnız Azərbaycanla Türkiyə münasibətləri üçün xarakterikdir. Hələ 1918-ci ildə Nuru Paşanın komandanlığı ilə Türk-Qafqaz İslam ordusu şəhid verərək Bakını daşnaq təcavüzündən xilas etməsi hər iki xalqın birgə yazdığı şanlı qardaşlıq dastanıdır. Eləcə də Şərq cəbhəsində uğursuzluğa düçar olan Türkiyə 1920-ci ildə Azərbaycan hökumətinə yardım üçün müraciət etmişdi. Atatürkün xahişinə cavab olaraq Azərbaycan cəbhədə döyüşən Türk ordusu üçün vaqonlarla neft və digər zəruri yanacaq məhsulları göndərdi və savaş bitənə qədər də Türk ordusunun yanacaqla təmin edəcəyinə dair öhdəlik götürdü. Sonradan Atatürkün silah-sursat almaq üçün borç pulla bağlı xahişi də yerinə yetirildi. Azərbaycan xalqı adından Nərman Nərmanov Atatürkə yazırdı. Paşam, biz türklərdə qardaş qardaşa borç verməz, qardaş qardaşın əlindən tutar. Azərbaycan-Türkiyə tarixində bu cür qürur verici tarixi faktlar istənilən qədərdir. Məşhur Çanakkale savaşında olduğu kimi. Türkiyə həm dövlət, həm də millət olaraq tüm qalbi ilə Azərbaycanın yanında yer almışdır. Nasıl ki Balkan Harbi sırasında Azərbaycan Milli Marşı'nın yazarı Ahmet Cevat beraberindeki Azərbaycanlı gençlerle Osmanlı ordusunda savaşmışsa, nasıl ki Çanakkale'de Azərbaycan'dan gelen yiğitlerle Anadolu'nun delikanlıları birlikte mücadele edip hep birlikte şehadete yürüyüp zafer kazanmışlarsa, biz de bugün ve gelecekte bir ve beraber olacağız. Bütün bunlar onu gösterir ki, Azerbaycanla Türkiye arasında kardeşlik ve dostluk münasibetleri sadece sözde değil, real tarihi örnekler üzerinde kurulup ve tarihten, keçmişten gelen bu tür eneneler yaşayır, devam edir ve Azerbaycan'ın milli lideri Heydar Aliyev'in meşhur bir millet iki devlet şuarı altında bugün de uğurla reallaştırılır. Dünyada dil, din cehetten yakın ve qohum xalqlar çoxdur. Amma Azərbaycanla Türkiyədən fərqli olaraq, onları yalnız qarşılıqlı maraqlar birləşdirir. Sağdaş dünyanın bu reallığı fonunda isə Azərbaycanla Türkiyə tamam ayrı reallıqlar, tamam başqa nümunələr sərgiləməkdədir. Yeri gələndə qardaşına görə öz xeyrindən belə imtina etmək, ən çətin anda qardaşının yanında olmaqla hətta özünü belə riskə atmaq. Deyin görək, hazır ki beynəlxalq münasibətlər sistemində bunun bənzəri varmı? Türkiyə-Azərbaycan qardaşlığı birliyi xalqlarımız üçün əsas yol istiqamətidir. Bölgə üçün, dünya üçün də çox önəmli faktordur. Təhlükəsizlik, güvənlik, sabitlik, istiqrar faktorudur. Və nə qədər Türkiyə və Azərbaycan bir yerdə inamla addımlasa, o qədər də bölgəmizdə sülh və barış möhkəm olacaqdır. Doğrudan da, hazırda dünyada müşahidə olunan mürəkkəb geosiyasi vəziyyətdə, dünyanın sanksiyalarla ikiyə bölündüyü indiki məqamda, Türkiyə ilə Azərbaycanın ortaya qoyduğu yeni əməkdaşlıq formatına ehtiyac getdikcə artmaqdadır. Önümüzdəki süreç Türkiyə və Azərbaycan ilişkilərinin ən parlaq yıllarını inşallah oluşturacaqdır. Türkiyədə ən büyük yatırımcı ülkenin Azərbaycan olması təsadüf deyildir. Azərbaycanın savaşında en çok Azerbaycan'a destek veren ülkenin Türkiye olması tesadüf değildir. Regionda başlayan prosesler bu artık regional alyansların yaranması demektir ve bu istikamette en büyük rolü artık evvelden bu istikamette prosesler inkişaf edeceğini gören Azerbaycan ve Türkiye artık özü bu istikamette mühendis hazırlar görürler ve regionda baş verebileceği bütün dəyişikliklərə hazırlar. İster Azerbaycan, isterse de Türkiye dünyada sülhün, əməkdaşlığın, enerji təhlükəsizliyinin təminində, münaqişələrin həllində beynəlxalq hüququn ciddi aktorlarına çevrilməkdədir. Hazırda Ukraynada sülhün bərqərar olmasına yönəlmiş beynəlxalq çağırış və səylərin nəticəsiz qaldığı bir məqamda Azərbaycanla Türkiyənin birgə humanitar yardımları, diplomatik cəhdləri davam edir və nəticə də verir. Münaqişə tərəflərinin Türkiyə və Azərbaycanın barış və humanitar cəhdlərini yüksək qiymətləndirmələri, sülh danışıqları məkanı kimi güvənmələri artıq Ankara-Bakı tandeminin beynəlxalq nüfuzundan, etibarından xəbər verir. Bu mənada Azərbaycan-Türkiyə əməkdaşlığı təkcə bu ölkələrin öz milli maraqları baxımından deyil, bütün region eyni zamanda da müasir dünya və beynəlxalq hüquq üçün də çox-çox dəyərli və zəruridir. Vüqar Bektaş, Agün Rəsulova, ATV Xəbər.